cinsinə nə deyir? Deyir, yeməyi için, su içini. Ondan ləzzət almaq lazımdır da, kayır, pütöv-pütövdür. Sonra, gəl, oram ağrıyıb, cəhənnəm ağrısını ağrıyacaq da, adam son adam kimi. Əlbəttə ki, az kişi evə gəlsin, arvat nəsə istəsin, gör nə olur. Onu izdirəndən sonra nəsə istəsin, baxsın, gör necə güzəl olur. Uzun qış gecələrdə bir cənə əyləncə var idi, uşaq düzəldirdilər. Yaz vaxtı bizim qadınlarımızın hamısı boylu idi. Kimin arvadı boylu olmayanda ona pis baxırdılar. Bu bizim milli yaşamımız idi, yiyirdi. İndi sər-sər xaş yeməli olar. Amma o xaşı, onu kim bir qav yemirlər, bir iki qaşı, dadı inidir. Çünki onu sən bir qav yeyəndən sonra möhkəm. Gəlib burada kabinetdə oturacaqsan, partlama üçün, mədəbə arsa xəstəliyə tutacaqsan, dələ döysən, heyvana döysən. Adam nə qədər xəşdir, o qədər də bədən çox düzgündür. İnsan nə qədər xəşdir, o qədər qazanmalıdır. Ha, bax görürsünüz, Avropalı içsin, sərxoş olsun, bir dənə rümka çaxırı tökür, sabaha kimi damcı-damcı onu içəcək. Bizimki nə qayırır? Hə, bizimki şərab içmirik, bizimki ayrı şeylə məşğul. O dağarcığı doldurur belə. Bir neçə saat özünlə spirt tuluğudur o. Alkoqol turuğu, şərab turuğu, özündən şərab daşıyır və onunla fəxr eləyir. Hə, düyünlə spirt tutmur. Plovdan nə tərəf çaxır içə bilər? Kütün kütüdür bu adamlar. Və onu hələ bir tərif eləyib özlərində, belə idi, belə işdi. Və bizim babalarımız Koroğlu 7 dananı yirdi. Hə, Koroğlu 2 sətir o yüzədə oxuyla. Xotkarın 10 minlik qoşununa girişir, təkcə qırırdı. 10 enerji. Orada yasalar, bir qaf şorba gidi, getdi 10 minlik qoşununa girişdi. Kim inanacaq? Sən axı Koroğlu döysən, arvat üstünə kışıranda yer axtarırsan, qaçmalı. Jurnalistlik orada qaldı. Mən jurnalyoqaları görmək istəyirəm. Canavar çapsın, ciyərin çıxarsın, faqları qoysun ortaya. Kişi söhbətidir. Bir 4-5 ildir Çingiz Abdullayevdən əl çəkmir. Nə istəyirsən? Bu Şah İsmail Xətayı belə deyil. Sən Şah İsmail Xətayının yanından yel olub keçənməzsən. Məsələn, kimsən? Çaqqalın biri dur. Hələ bu vahid içən idi. Sənə nə var? Hər şeyin öz yeri var. Hansı rümkadan içməyinin də əhəmiyyəti var. Hansı şərabı, hansı rümka bunun dadını açır. Bu böyük bir elmdir, istiqamətdir. Konyak bir axşam, sən 20 qram konyak içsən sabaha kimi, böyük bir ləzzət tutacaqsan. Konyakın üstündən ümumiyyətlə içinə yemək olmaz. Sən üstündən nəsə yedinsə öldürdün onu. Mənim müəllimim, rəhmətli Nikolay İvanç Kovalyov, deyirdi ki, konyakın bir dənə qələnaltısı var. O da pomada dəyməmiş qız dodağıdır. Yəni, pomada dəyibsə, artıq konyakın dadını... Dodaq niyə? Dodaq sevgilisinlə, həyat yoldaşının öpüşəndə dodaqda istilik var. O öpüşəndə də istilik artır. Ona görə də konyakın dadı daha da açılacaq. O elə-belə təkcə zarafat demirdi, o böyük alim. Bir ton margarinə, indi bilmirəm, bir kilo, yarım kilo palmaya avururlar ki, dadı gücdənsin. Siz hiç margarinlə danışmırsınız, qardaş. Qabaqlar nəyinsə dadını gücləndirmək üçün kimyəvi maddələr vururdular. Sonra tapdılar ki, bu dadı gücləndirici ilə palma yağı ola bilər. Palma yağı da təbii bitkidən yaranmış bir şeydir. O mu yaxşıdır bir az miqdarda vurmaq, dad qılmaq, yoxsa kimyəvi maddə mi yaxşıdır? Özə bir haqqünə bizi qırdılar, bizi öldürdülər, sən qırılmağın üçün təbiət, o təbiətdən gələn məhsuldursa, təbiətdən gələn məhsul səni qırmayacaq, zəhərin də xeyri var. At əti bizə yedizdirirlər, bütün Asiya at əti yer, türkmənlərlə biz yemir, inanclarımız var, at igidin qarın. Amma bir yoxlayan yox, leş ətidirsə başqa məsələ. Üstünə yazılıb sat əti də alma. Alladırlar bizi mala təvəzinə. At əti sahib, bu başqa söhbət. Toyda da hər şey qoyublar stonsuna. Mən çalışıram ki, çox şey yemeyim. Xoşuma gələn bir şey və aşbazların ən minimum az müdaxilə elədiyi, müdaxilə eləmədiyi bir şey yiyəcəm. İki dənə şey yiyəcəm, bəs də qalan şeyləri yemirəm. Çalışıram ki, doğranmış ətdən heç nə yemeyim. Və yaxud da bilinçik kəsmiklə olur da. Bəzi şeylər var ki, ona aşbaz çox murdarlaya bilmir. Siz üzüm şirəsini, nar şirəsini ağaçdan qopartmadan sıxmalısınız və orada yerində içməlisiniz. Bu çox gözəldir. Amma nar şirəsini sıxmamışdan qabaq, biraz da otaq temperaturu biraz soyuq su götürün ki, yarı-yarı olsun. Onda daha yaxşı həzmə gedəcək. Cundur şirəsi 3-4 saat, 6 saat gözləməlidir. Onun tərkibində ağır maddələr olar, parçalanmalıdırlar. Yer kökü şirəsini bir damcı içərisinə bitki yağı atmaq lazımdır ki, o həzm olunsun, sərf olunsun. Siz hamıya başa saldınız ki, xolesterin ziyandı indi.
İnstitutlar belə yazır, flankester ilə yazır, fualdınız. Axı, beyin, bütün beyin açsanız, birisi yumuşaq xolesterindir. Başda nə yox? Bu xolesterin olmasa beyin nə arayacaq? Ona görə hamı ayaq üstə zorla fırlanır. Xolesterin olmasa testosteron, böyrək üstü vəzlər, testosteronun tərkibi xolesterindən ibarətdir daha çox. O əmələ gəlmir. Əmələ gəlməyəndə qadın kişində istək yoxdur. Bir-birinə qarşı istək yoxdursa, nə evlənmək istəmirlər, nə uşaq gətirmək istəmirlər dünya. Dünyanın axırını gəlir. Necə yəni xolesterinsiz? Yadınızda sağlam suyu putokalaşdırana qədər, plasmas putokaları çıxarana qədər heç bir institut, elmi tədqiqat institutları yazmırdılar ki, suyu çox içmək lazımdır. Dietoloqlarda məsləhət görmüşdü. 1 litr suyun qiyməti 1 litr benzindən bahadır. Yəni, periyeri zadı götür, görün, nə olur hesabla. Bunu satmaq lazımdır. O elmi nəticələri hansı institut yazırsa, bu ziyandır, bu xeyirdir, əvvəlcə baxmaq lazımdır ki, o institut haraya tabidir və onu kim maliyyələşdirir. Sadə məntiqi bir şeylər var da, bir çox sadə şeylər var. Deyib, bunu şişirdik, bundan şov yaradırıq, nə bilim, nə varırıq. Pul qazanmaqdan ötərdir anlamısın.